Hamımızın Qırmızı xətləri var. Alışverişdən doymayıb yeni fürsətlərə çıxanların, heç kimə deməyib hamıdan gizlədənlərin, texnologiya yarışına girənlərin, planlı, proqramlı olanların, son saniyə hazırlaşanların, yerini əvvəldən tutanların. Hər kəsin qırmızı xəttləri var. Mövzu sən olanda qırmızı xətt tanımır. Hazır ol. Qırmızı bu dəfə fürsətdə xətt tanımır. Mayın 9-undan 11-nədək nağd alışda 70%-ədək endirim. Endirimli qiyməti isə 24 ayədək bölmə şansı ilə istədiyini al. Hələ bütün Apple məhsullarını da taksit kartları ilə 18 aya bölüb ödə. Təkliflər bütün Baku Electronics mağazalarında və bakuelectronics.az saytında keçərlidir. Ətraflı məlumat üçün bakuelectronics.az və ya 143. Kırmızı xətt indi.